kimdən dələ verim, kimə deyim? Kimə deyim? Getdim Mehribana da yazdım, fevqələrə də yazdım. Heç birinin cavabı gəlmədi. Sumqayıt şəhər 16-cı mikrorayonunda yaşayan bir qrup qaçqın və məcburi köçkün yaşadıqları acınacaqlı şəraitdən şikayət edirlər. Onlar bildirirlər ki, müraciət etdikləri heç bir qurum onlara müsbət cavab verməyib. Sumqayıt şəhər icra hakimiyyəti Qubadlı rayon icra hakimiyyətindən və qaçqın və məcburi köçkünlərin işləri üzrə dövlət komitəsindən isə eyni cavabı alırlar. Gözləyin, bina tikilir, köçürüləcəksiniz. Xəstəxanada 2 ay yatmışam, mənim ölümümü gətirin, məni aparmaq. Kilolarda qalıram. Kim aparır? Mənim nəvəm var, nəvəm var, qızım var. Bir dənə nəvəm var, nəvəmin yoldaşı mənim. Kimdən dənə verim, kimə deyim? Kimə deyim? Getdim Mehribana da yazdım, fevqələrə də yazdım. Heç birinin cavabı gəlmədi. Bura mənim bacımın oğlunun evidir. Yəni, bunlar neçə ildir bu vəziyyətdə, çox çətin bir vəziyyətdə yaşayırlar. Heç bir tərəfdən də gəlib nəzarət eləyən yoxdur, heç bir tərəfdən baxan yoxdur. Yəni, çox pis vəziyyətdə bunlar yaşayır. Tək bunlar yox, ümumiyyətlə bu domda yaşayanların əksəriyyəti uçurum vəziyyətdədir. Çox pis vəziyyətdədir. Mən sizdən artıq dərəcədə xahiş edirəm, kömək eləyəsiniz. Babuji, baxın, xahiş edirəm, baxasınız. Baxın, görün nə vəziyyətdə. Qışda, yəni, burada yaşamaq çox çətin bir şeydir. Ancaq klinika tuturlar göyə, orada yaşayırlar. Bax, mən sizdən artıq dərəcədə xahiş edirəm, baxın, görün. Burada insan yaşayar mı? Yaşayar burada insan, burada heç kəs yaşaya bilməz. Bir də xahiş edirəm, bax, qoxunaya da nəzər yetirəsiniz. Bax, baxın, bu vəziyyətdə 4 nəfər yaşaya bilərmi? Sabah bunun oğlunu əsgər aparacaqlar. Bu uşağı əsgər aparanda hansı sağlamlığını əsasında danışacaqlar ki, biz əsgər tələb eləyirik, əsgər aparırıq. Şəxsən mənim oğlumun 18 yaşı var. 18 yaşı olanda hamı tələb elədi ki, bu uşaq əsgəriyə getməlidir. 18 yaşına qədər heç kəs maraqlanmayıbdır ki, bu uşaq nə yedi, hansı şəraitdə yaşadı, hansı gündə oturdu. Baxın, mən sizdən artıq dərəcədə xahiş edirəm, baxarsınız. Baxın pataloqa, baxın yerə, görün bu divarlarda, bu şəraitdə insan yaşayar, yox. Nə icradan, nə Qubadlının icrasından maraqlanan var, nə Sumqayıtın icrasından maraqlanan, heç bir yer, heç yandan, bir xəbər, heç yandan. Deyir ki, gözləyin, ev veriləcək. Qubadlının icra hökumiyyəti dedi ki, gözləyin, ola bilər bir il, bir il, üç aya sizə ev veriləcək. Burada Vaqif müəllimin vaxtında, köhnə icra başçısının vaxtında mən burada qalmışam. Buranı mənə müəqqəti yaşayış kimi veriblər. Demək olarsa bu evə 5 otağın tək bir qulluğuna hissəsini veriblər. Buranın gördüyünüz kimi şəraiti bərbaddır. Hər il mən burada remont elədikcə dəfələrlə ev uçur başıma. Paralarda müraciət eləmişəmsə, icra başçısı Zakir Fərəcov gəlməyinə hadisə 3-4 ay sonra mən dəfələrlə müraciət eləmişəm şəraitim haqqında, imkansız şəxs kimi müraciət eləmişəm, məni qəbul eləməyib. Və dövlət bəzi qurumları, hardasa bir ay 10 gün ola ki, dövlət qurumlarının hamısı gəlir, baxır, çıxıb gedir. Bir əncam hələ də tapılmayıb, hər halda polumda oturur yenə. Çəkə bilərsiniz, divarımda uçur, qapı örtüsə açılan olmayacaq. Gəl çöldən kimsə qapını sizin üzünüzə açsın. Yəni, xəstə uşağın evi bu vəziyyətdə, hemofiliya xəstəsindən, fərçək xəstəsindən əziyyət çəkən uşağın evi bu vəziyyətdirsə, dövlətimiz nə deyirsə, onu eləyək. Tabəsində biz yazdıq, prezident aparatı belə, Mehriban xanımdan belə, Leylə xanımdan belə, icra hakimiyyətindən belə, nə bilim, fövqəladədən, hər yerə yazdıq, bir dənə əncam bizə tapılmır. Bir dənə söz elə, bina yarımçıq tikilmiş binadır, bina sənədsiz binadır, biz heç nə eləyə bilmərik. Bir dənə sual, hər kəsə, əgər siz dövlət məmurları bunu deyirsə, bina yarımçıq tikilmiş binadırsa, sənədsiz binadırsa, burada mənim uşağım olsa, hansı dövlət məmuru mənim xəstə oğlumu mənə verəcək? Kim bunu səsləndirə bilər? Səsləndirə biləcəksə, qarşıma çıxsın ki, bu uşaq öləndə ki, səhər bir gün icra hakimiyyətinin bəzi nümayəndələri gəlində, mən də ona sual verdim. Səhər bir gün burada ölüm olsa, gəlib gəlsin, dəfn puludur, üzr puludur, budur, bağışlayın mənə, falan qədər pul verin, falan evə yerləşir, məni sağkən mənim uşağımı mənə verin. Səhər bu xəstəyini əziyyət çəkən uşağı mənim ölsün, mən belə deyir, bütün dövlət məmurlarının xidəyindən tutacağım ki, xahiş elə, mənə kömək eləyin, bəri başdan. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.